Moskvada terror törədən şəxslərdən dördünün kimliyi məlum olub, hətta fotoları da yayılıb. İrəliyən dəqiqələrdə bu barədə daha ətraflı məlumat təqdim edəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xəbərlərin saat 12 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Əvvəlcə anonslara nəzər salaq. Moskvada terror zamanı ölənlərin sayı 80-i ötdü. Terrorçulardan dördünün kimliyi bilindi. Paşinyan zəng elədi, Putin onu eşitmək istəmədi. Rusiya ilə Ermənistan arasında gərginlik pik həddə. Xankəndidə xeyli silah sursat aşkarlandı. Daxili İşlər Nazirliyi əməliyyatın detallarını açıqladı. İndi isə daha ətraflı. Moskvada yerləşən Krokus City Hall'da törədilən terror zamanı ölənlərin sayı 80-i ötüb. Yaralıların dəqiq sayı barədə isə məlumat verilməyib. Bildirilib ki, terror aktı qurbanlarının sayı hələ də arta bilər. Moskva vilayətinin Səhiyyə Nazirliyi terror aktında həlak olanlar arasında 3 uşağın olduğunu açıqlayıb. Qeyd edək ki, silahlı hücumu törədən 6 terrorçudan 4-ünün kimliyi artıq məlum olub. Rusiya mətbuatının yaydığı məlumata görə həmin şəxslər 37 yaşlı Nəsrəddinov Məhməd Rəsul, 51 yaşlı İsmonov Rivojidin, 21 yaşlı Safolzoda Şohinjon və 29 yaşlı Nəzərov Rüstəmdir. Onların hamısı Tacikistan vətəndaşıdır və artıq fotoları da yayılıb. Həmin şəxslərdən hansının saxlanıldığı hələlik məlum deyil. Xatırladaq ki, ticarət mərkəzinə girən maskalı şəxslər insanlara avtomat silahlardan atəş açmağa başlayıb. Silahlı hücum nəticəsində binada yanğın da qeydə alınıb. Azərbaycan Xarici İşlər Nazirliyi Moskvadakı terrorda ölənlər arasında azərbaycanlıların olub-olmaması ilə bağlı məlumat yayıb. Bildirilib ki, hazırda bu istiqamətdə araşdırmalar aparılır, hələlik dəqiq məlumat yoxdur. Moskva vilayətində Krokus City Hall əyləncə mərkəzində baş vermiş terror aktında ölən və yaralanan Azərbaycan vətəndaşlarının olub-olmaması ilə bağlı araşdırma aparılır. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, hələ ki soydaşlarımızın hər hansı xəsarət alması və ya həyatını itirməsi ilə bağlı dəqiq məlumat yoxdur. Xatırladaq ki, martın 22-sində Moskvada Krokus City Hall konsert kompleksinə silahlı hücum olub. Terror aktı nəticəsində 140-dan çox şəxsin yaralandığı, 80-dən çox insanın isə öldüyü bildirilir. Ticarət mərkəzində baş verən silahlı hücuma Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev də münasibət bildirib. O terrorçuların tapılaraq amansızcasına məhv edilməli olduğunu bildirib. Əgər onların Kiyev rejiminin terrorçuları olduğu müəyyən olunarsa, o halda başqa cür danışılmalıdır. Bunu Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev Krokus City Hall'da baş vermiş terror hadisəsinə reaksiyasında bildirib. Terrorçular tapılmalı və amansızcasına məhv edilməlidir. Ölümə ölüm deyə Medvedev bildirib. O həmçinin əlavə edib ki, terrorçular ancaq cavab terrorunu başa düşürlər. Bunu bütün dünya təcrübəsi göstərir. Medvedev vurğulayıb ki, bu faciəyə görə məsuliyyət daşıyanların hamısı cəzalandırılacaq və onlar başqa dövlətin məmurları olsalar belə terrorçu kimi amansızcasına məhv ediləcəklər. Qeyd edək ki, martın 22-sində Moskvada Krokus City Hall ticarət mərkəzində silahlı hücum baş verib. Hücum nəticəsində 60-dan çox adamın öldüyü, 100-dən çox yaralının olduğu bildirilir. Rusiyanın rəsmi şəxsləri Moskvada törədilən terror aktında Ukraynanı ittiham edib. Rəsmi Kiyev isə bu iddiaları qəti şəkildə rədd edib. Bu barədə Ukrayna Xarici İşlər Nazirliyi məlumat yayıb. Ukraynanın Moskvadakı Krokus City Hall ticarət mərkəzində silahlı hücumda iştirakı ilə bağlı iddiaları rədd edirik. Bu barədə Ukrayna Xarici İşlər Nazirliyinin açıqlamasında bildirilib. Nazirlik Rusiya rəsmilərinin Ukraynanın silahlı hücumda iştirak etməsi ilə bağlı irəli sürdüyü iddiaları qəti şəkildə rədd edir. Bu cür iddiaları Rusiya cəmiyyətində Ukrayna əleyhinə isteriyanı daha da qızışdırmaq, Rusiya vətəndaşlarının ölkəmizə qarşı cinayət təcavüzündə iştirak etmək üçün səfərbərliyini gücləndirmək və beynəlxalq ictimaiyyətin gözündə Ukraynanı nüfuzdan salınmaq üçün Kremlin planlaşdırılmış təxribatı hesab edirik. Beynəlxalq ictimaiyyəti Ukraynanın silahlı hücumda iştirak etdiyi
iddia edilen yalan ittihamları qətiyyətlə rədd etməyə çağırırıq deyə Ukrayna Xarici İşlər Nazirliyinə bildirilib. Bu arada IŞİD baş veren silahlı hücumun məsuliyyətini öz üzərinə götürüb. Terror təşkilatının yaydığı məlumatda silahlı hücum zamanı xüsusən xristiyanların hədəf alındığı bildirilib. IŞİD Rusiyanın Moskva vilayətində konsert zalındakı terrorun məsuliyyətini öz üzərinə götürüb. Reportun məlumatına görə bu barədə terror təşkilatının Telegram kanalında məlumat verilib. Terror qruplaşması iddiası ilə əlaqədar heç bir sübut irəli sürməyib. Digər bir iddiaya görə IŞİD-ə bağlı Elamaq nəşri Moskvada baş verən terror aktını qruplaşmanın törətdiyini bildirib. Qeyd olunub ki, silahlı hücum zamanı xüsusilə xristianlar hədəf alınıb. Xatırladaq ki, martın 22-sində Moskvadakı Krokus City Hall konsert zalında terror aktı olub. Hücum nəticəsində 60-dan çox adamın öldüğü, 100-dən çox yaralının olduğu bildirilir. Bir neçə gün öncə Rusiyada baş tutan prezident seçkilərindən sonra Paşinyan Vladimir Putini təbrik etmək istəyib. Amma onun bu arzusu gerçəkləşməyib. Çünki dövlət başçısı Ermənistanın baş nazirini eşitmək istəməyib. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Rusiyada keçirilən prezident seçkilərinin nəticələri açıqlanandan bir gün sonra Ermənistanın baş naziri Nikol Paşinyan Vladimir Putinə təbrik məktubu göndərib. Erməni mətbuatının verdiyi məlumata görə Paşinyan seçkilərin ertəsi günü bir neçə dəfə Putini telefonla təbrik etməyə çalışsa da, ona Rusiya rəhbəri ilə telefonla danışmaq imkanı heç vaxt verilməyib. Kreml bildirib ki, Vladimir Putin mühüm işlərlə məşğuldur və lazım gələrsə, İrəvana zəng mümkünlüyü barədə məlumat verəcək. Bakunyusa baxırsınız. Parlamentlər arası ittifaqın Cenevrədə keçirilən 148-ci assambleyası çərçivəsində Azərbaycan və Ermənistan parlament sədrlərinin iki tərəfli görüşü baş tutub. Bu barədə Milli Məclisdən məlumat verilib. Görüş parlamentlər arası ittifaqın təşəbbüsü və vasitəçiliyi ilə təşkil olunub. Parlamentlərarası İttifaqın Cenevrədə keçirilən 148-ci assambleyası çərçivəsində martın 22-sində Azərbaycan və Ermənistan parlamentlərinin sədrləri Sahibə Qafarovanın və Alin Simonyanın iki tərəfli görüşü olub. Görüş parlamentlərarası ittifaqın təşəbbüsü və vasitəçiliyi ilə təşkil olunub. Görüşdə Azərbaycan və Ermənistan arasında davam edən sülh danışıqları fonunda iki ölkə parlamentinin sülh prosesinə hansı formada dəstək göstərə biləcəyi barədə məsələlər nəzərdən keçirilib. Tərəflər parlament səviyyəsində dialoqun aparılması imkanlarını nəzərdən keçirmək barədə razılığa gəliblər. Görüş konstruktiv mühitdə baş tutub. Vətən müharibəsində məğlub olan Ermənistan hələ də üç tərəfli bəyannamə ilə Azərbaycanın əsas hissəsinin Naxçıvanla quru əlaqəsini təmin etmək öhdəliyini yerinə yetirmir. Verdiyi sözü tutmaq əvəzinə Paşinyan hökuməti prosesi yubadır. Rəsmi Bakının isə bu məsələdə mövqeyi bəllidir. Sərhəddə Azərbaycan vətəndaşlarının sərhəd və gömrük yoxlanılması zərurəti olmadan dəhlizin açılması. Əgər Şərqi Zəngəzur varsa, Qərbi Zəngəzur da var şüarı ilə yola çıxmışdıq. Qərbi Zəngəzur dediyimiz ərazilər isə Ermənistanın tərkibindəki Naxçıvanı vətənimizin əsas hissəsindən ayıran torpaqlardır. O torpaqlar ki, Çini Avropa ilə birləşdirəcək orta dəhlizin tərkib hissəsi kimi düşünülən, həmçinin Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirəcək Zəngəzur dəhlizinin açılması və dəmir yolunun işə düşməsində əsas rol oynayır. Ancaq Ermənistan üç tərəfli bəyannamə ilə Azərbaycanın əsas hissəsinin Naxçıvanla quru əlaqəsini təmin etmək öhdəliyini yerinə yetirmir. Rəsmi İrəvan mümkünsüz variantlar təklif etməklə prosesi yubadır. Rəsmi Bakı isə Azərbaycandan Azərbaycana asan yol məntiqi ilə sərhəddə Azərbaycan vətəndaşlarının sərhəd və gömrük yoxlanılması zərurəti olmadan dəhlizin açılması şərtini irəli sürür. Məsələ burasındadır ki, Ermənistan-Azərbaycan münaqişəsi başlayandan iki ölkə arasında
sərhədlər bağlandığına görə Naxçıvanla Azərbaycanın yeganə birbaşa əlaqəsi hava, quru yolu isə İran və ya Gürcüstanla Türkiyə üzərindən həyata keçirilir. Azərbaycan bu quru əlaqənin bərpasını Ermənistanın İranla həmsərhəd olan Mehri rayonunun 43 kilometrlik hissəsindən tələb edir. Rəsmi Tehran isə Zəngəzur dəhlizinin Ermənistan ərazisindən çəkilməsini özünə təhdid hesab edir. Digər tərəfdən Ermənistan quru əlaqənin təmin edilməsini Rusiya sərhədçilərinin iştirakı olmadan öz yurisdiksiyası çərçivəsində həll etmək istəyir. Maraqlıdır, Ümumdünya Gömrük Təşkilatı sadələşdirilmiş keçid üçün tərəfləri razı salacaq model təklif edə bilərmi? Keçən iyul ayında Azərbaycan Prezidenti İlham Əliyev, Nikol Paşinyan və Avropa İttifaqının rəhbəri Charles Michel arasında Brüsseldə görüş olmuş. Və görüşdən sonra Charles Michel açıqlamasında demişdi ki, tərəflər məsələni həll etməyə yaxınlar, dəmir yolun açılışı ilə bağlı. Hətta Ümumdünya Kömrü İttifaqının adını da çəkmişdi ki, o da bu məsələlərdə iki tərəfə yardımcı ola bilər. Onun bu məsələlərdə təcrübəsi var. Müxtəlif dövlətlərdə müəyyən asanlaşdırılmış kömrü keçidi ilə bağlı məsləhətlər olur. Onlar bəli, onun imkanlarından istifadə etmək olar. Ya da hansısa bir neytral üçüncü ölkə və ya ən yaxşı Gürcüstanın imkanlarından istifadə etmək olar. Çünki Ermənistan özü də əslində bu dəmir yolundan istifadə edəcək Rusiya çıxış üçün. İndi Rusiyada ticarət əməliyyatlarında problem yaşayır. Çünki Gürcüstan üzərindən yuxarı Laz keçid məntəqəsi qar uçqunlarına görə tez-tez dayanır. Amma Zəngəzur dəhlizi əslində Ermənistan üçün də vacibdir. Ona görə nə qədər bu məsələ tez həll olunsa, bir o qədər onun üçün də faydalıdır. Digər tərəfdən Zəngəzur dəhlizinin açılmasında Prezident İlham Əliyevin təklif etdiyi Qafqaz evi modeli də töhfə verə bilər. Prezident İlham Əliyev keçən oktyabr ayında Tiflisdə olanda Qafqaz evi ideyasını irəli sürdü. Bu nə deməkdir? Bu deməkdir ki, Ermənistan Azərbaycanla məsələləri həll etsə, çərçivə sazişi imzalasa, kəndlər məsələsi həll olunsa, Zəngəzur dəhlizi işə düşsə, əslində Ermənistan bu Qafqaz evin tərkib hissəsi olacaq. Azərbaycan və Gürcüstan iştirak etdiyi regional layihələrə qoşulacaq. Orta dəhlizin bir hissəsi olacaq, gəlir əldə edəcək, bölgədə rolu artacaq. Bütün bunları Azərbaycan Ermənistana təklif edir. Ona görə düşünürəm ki, bu istiqamətdəki indi son zamanlar danışıqlarda da müsbət dinamika qeydə alınır. Dörd kəndin geri qaytarılmasından sonra Zəngəzur dəhlizi ilə bağlı da tərəflər ortaq mövqeyə gələ bilərlər. Zəngəzur dəhlizi üzrə çəkilən həm dəmir, həm də avtomobil yolu Naxçıvandan keçməklə Türkiyəyə qədər uzanacaq. Eyni zamanda Mərkəzi Asiyada yerləşən türk dilli ölkələr Transxəzər marşrutu üzərindən Zəngəzur dəhlizinə birbaşa çıxış qazanacaq. Bu, faktiki olaraq tarixi türk birliyinin bərpası deməkdir. Digər tərəfdən Ermənistan vətəndaşları da bu dəhlizdən keçən dəmir yolu ilə Rusiyaya gedə biləcəklər. Bu baxımdan qısa zamanda sülh sazişinin imzalanması həm də dəhliz mövzusunda danışıqların intensivləşməsinə töhfə verəcək. Xankəndidə işğal dövründə ermənilərin yaşadığı evlərdən birində olan əməkdaşlarımız maraqlı məqamla üzləşiblər. Belə ki, evdə Zeynəb Xanlarovanın mahnılarından ibarət video kasetə rast gəliblər. Xankəndi şəhərində vaxtilə ermənilərin yaşadığı evlərdən birindəyik. Burada müxtəlif videokasetlər var və bu videokasetlərin içərisində ən önəmlisi Azərbaycanın xalq artisti, görkəmli sənətkarımız Zeynəb Xanlarovanın videokaseti var və bu da onu göstərir ki, ermənilər Azərbaycan mədəniyyəti ilə, Azərbaycan musiqisi ilə qidalanırlar. Elə Xankəndidən söz düşmüşkən şəhər ərazisindən silah-sursat tapılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Qeyd olunub ki, polis əməkdaşlarının keçirdikləri tədbirlərlə Xankəndi şəhəri ərazisindən 3 avtomat silahı, 2 qumbara, 9 patron darağı, 60 ədəd müxtəlif çaplı patron və digər sursatlar aşkar olunaraq götürülüb. Davam edirik. İndi elə bir küçədən danışacağıq ki, düz 25 ildir kanalizasiya xətti yoxdur. Söhbət Abşeronun Corad qəsəbəsi Məhəmməd Əsədov küçəsindən gedir. Ən dəhşətlisi isə odur ki, 800-ə yaxın sakinin yaşadığı bu küçə şəhidin adını daşıyır.
Corat qəsəbəsi Məhəmməd Əsədov küçəsində 25 ildir ki, kanalizasiya xətti yoxdur. Bu səbəbdən də 800-ə yaxın sakinin yaşadığı ərazidə acınacaqlı vəziyyət hökm sürür. Qeydiyyatdayıq, su pulu veririk, qaz pulu veririk, hər bir şey ödənişləri eləyirik də. Kanalizasiya pulu da verə-verə, bizim günümüz, saatımız budur, çağırırıq ki, gəlsinlər, təmizləsinlər, zəng eləyirik, yalvarırıq, hə, gəlirlər. Biz istəyirik ki, dövlət səviyyəsində bura kanalizasiya çəkilsin. Evinizə adam gəlir, xəcələ çəkirik bizim həyətimiz nə gündədir. Da nə qədər dözmək olar? Yolumuz bərbat halda. Şəhid küçəsi olan küçə belə olar yəni. Yəni bizim şəhid küçəsinin gününə baxın. Axan çirkab sular hamısı mənim evimin altındadır. Lazım olan qurumlara müraciət edirik, gəlirlər. Və bir dəfə danışırlar, məsələn, gəlirlər, təmizləyirlər, 3 gündən sonra yenə həmən şey təşkilat. Adamın sayı çoxalıb. Kanalizasiya tez-tez, demək olar ki, 2 gündən bir dolur, daşır. Yəni çağırırıq, gəlirlər, biraz təmizləyirlər, yenidən bax belə. Kanalizasiya sistemlərimiz bərbad günündədir. Uşaqlarımız, körpələrimiz məktəbə gedə bilmir. Gələn qonaqlar adam yaxşı qarşılaya bilmir. Küçələrimiz bərbad günündədir. Kanalizasiya sistemlərimiz özümüz çəkmişik, yenə də özümüz ödəniş edirik, yenə də baxan yoxdur bura. Məsələ ilə bağlı Bağlar Su Kanal İdarəsi ilə əlaqə saxladıq. İdarədən bildirildi ki, həmin ərazidə mərkəzləşdirilmiş kanalizasiya xətti yoxdur. Bununla bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinə müraciət olunub və kanalizasiya xəttinin çəkilməsi plana salınıb. Mart gəldi, dərd gəldi, mart çıxdı, dərd çıxdı. Yəqin ki, bu deyimi siz də eşitmisiniz. Əslində, mart bayramlar ayı olsa da, nədənsə bu ifadə hər kəsin dilində əzbər olub. Maraqlıdır, görəsən, bu deyim necə yaranıb? Ümumiyyətlə, bunun əsası varmı? Əməkdaşlarımız araşdırıb, izləyək. Mart gəldi, dərd gəldi. Mart çıxdı, dərd çıxdı. Bu deyimə inanırsınız? Bu deyim dədə-babadan olub ki, mart çıxdı, dərd çıxdı. Biz də bu sınamışıq ki, mart ayı çıxsın sağlıq-salamatçılıqla, uğursuzluqlar, nə bilim, xəstəliklərdən inşallah uzaq olaq. Mən həmişə deyirəm ki, martda ehtiyatlı olmaq lazımdır, yəni evdəkiləri ki, yəni bu aldadıcı aydır. Yəni soyuq, isti, isti, soyuq, yəni buna görə deyirlər yəqin ki, mart çıxdı, dərd çıxdı. Mart bayramlar ayı olsa da belə bir deyim var. Mart gəldi, dərd gəldi. Mart çıxdı, dərd çıxdı. İnsanların çoxu da martın ağır ay olduğunu hesab edir. Mart ayı uzun olduğuna görə günlər uzanır, yavaş-yavaş getdikcə. Gecələr qısalır. Yaşamaq biraz çətindir, soyuqdur, qazdır, işıqdır, daha çox sərfiyyət olunur. Amma yayda bunlar elə bir ki, azdır. Bəs görəsən, mart ayının dərdli, ağır olması ilə bağlı el arasında danışılan deyim necə yaranıb? Ekspertlər hesab edirlər ki, bu, martda havanın dəyişkən keçməsi ilə bağlıdır. El arasında mart ayına qanuni vaxtlar deyirlər. Bu ayda bədəndə mübadilə proseslərinin sürəti və istiqaməti yenilənmiş olur. Bunun nəticəsində bədənin reaktivliyi, yəni həssaslığı artır. Xroniki xəstəliklərin adətən mart ayında aktivləşdiyini görürük. Folklorşünaslar isə deyir ki, qədim zamanlarda kənd təsərrüfatı ilə məşğul olan insanlar yazın ilk ayı olduğu üçün martın gəlişini dərd sayıblar və onun tez bitməsini gözləyiblər. Əvvəllər bu deyim boz ay çıxdı, dərd çıxdı kimi də dillərdə dolaşıb. Xalq arasında maraqlı inanclar, deyimlər vardır ki, bunlardan biri də qarının borcudur. Qarı nənə artıq yazın gəldiyinə sevinir. Başlayır ki, mart çıxdı, dərd çıxdı. Qış da deyir ki, qarı nənədir də deyir. Mən bunun sözlərindən heyfimi necə alacaq? Qış yazdan 3 gün borc götürür. Qarı da havanın sakitliyinə aldanıb, oğlaqlarını ürüşə aparır. Qış da öz səhbliyi ilə nə gəlir, nə gəlir. Qarı nənənin oğlaqlarını qarda, soyuqda dondurub öldürür. Mart ayına buna görə də qara yaz da deyirdilər. Martda artıq insanların ərzağı qutarmağa doğru gedir. Heyvanatın yemi qutarır. Ona görə martın çıxmasını arzulayırlar ki, mart çıxan kimi çöllərdə ot cücərir. İnsanların həyatında çox böyük bir yüngüllük əmələ gəlir. Göründüyü kimi inanclar qismən də olsa elmi təsdiqini tapır. Deməli, nənələrimizin nəsihətlərinə qulaq asıb, qara yazda biz də ehtiyatımızı əldən verməməliyik. Hər halda dərdli hesab edilsə də, mart baharın müjdəçisidir. Aydan və fəsildən asılı olmayaraq, özünüzü və sağlamlığınızı qoruyun ki, dərdiniz də olmasın.
Belə dəyərli izləyicilərimiz, hələlik sizə çatdıracaqlarımız bunlarıydı. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom da 10-cu, Sizinet-də 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımda 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında təkrarən görüşərik.